Tutuqlu Azərbaycanlı milli mədəni fəal Səhənd Məali müalicə olunmaq üçün məzuniyyətə çıxıb. Milli mədəni fəal fevralın 10-da Sarab şəhəri prokurorunun razılığı ilə bu şəhərin zindanından 7 gün müddətinə məzuniyyətə buraxılıb. Azərbaycanlı fəal miqren xəstəliyindən əziyyət çəkir və bundan öncə onun müalicə üçün məzuniyyət tələbi dəfələrlə rədd edilmişdi. Səhənd Məali 2013-cü il sentyabrın 28-də öz iş yerinin qarşısında Sarab şəhərinin təhlükəsizlik qüvvələri tərəfindən tutuqlanıb və 1 illik həbs qərarını çəkmək üçün Sarab zindanına aparılıb. Qeyd edək ki, 2013-cü il mayın 21-də Sarabın İnqilab Məhkəməsi hakim Rəhman Xatirinin sədrliyi ilə 4 nəfər milli mədəni fəal haqqında qərar çıxıb. Güney Azərbaycan Şərq Vilayəti Apellyasiya Məhkəməsinin 6-cı şöbəsi isə həmin 4 azərbaycanlı fəal barəsində çıxarılan həbs qərarını olduğu kimi qüvvədə saxlayıb. Qərara əsasən Həmid Tohidi 2, Əli Səmadur 2, Seyid Cəmal Müsəvi Nejad 1 və Səhənd Məali 1 il həbs cəzasına məhkum edilib. Onlar sistemin əleyhinə təbliğdə ittiham edilirlər.